Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Kanalıma və mətbəximə xoş gəlmisiniz. Bugün Cənub mətbəxinə aid olan, qıpqırmızı qızaran, çox ləzzətli və asan hazırlanan toyuq ləvəngisinin hazırlanmasını sizlərlə paylaşıram. Keçək hazırlanmasına. 2 ədəd toyuğu əvvəlcədən təmizləyib yuyub, suyu tamamilə süzülənə qədər süzgəcdə saxlayıram. Qaba zövqə görə duz, istiot, biraz qırmızı acı toz biber, paprika, sarı kök, 2 çay qaşığı palçıq turşu, 1 çay qaşığı tomat, 1 xörək qaşığı xama, yarım limonun suyu və 2-3 xörək qaşığı zeytun yağı əlavə edib yaxşıca qarışdırıram. Əgər acı sevmirsinizsə, o zaman acı biber tozundan istifadə etməyə bilərsiniz. Və toyuqları bu qarışımla yaxşı marinə edirəm. Bu zaman toyuğun sinə və but hissələrini bıçaqla biraz kəsirəm ki, qarışımı toyuğun hər tərəfinə yaxşı yeridə bilim. Əziz izləyicilərim, videonu izləyən zaman kanala abunə olub bildiriş zəngini aktiv etməyi, bəyənib yaxınlarınızla paylaşmağı unutmayın. Zəhmətə dəyər verən, dəstək olan bütün izləyicilərimə minnətdarlığımı bildirirəm. Sonra toyuğun içərisinə yenə 1 xörək qaşığı palçıq turşudan əlavə edib hər tərəfinə yaxşıca yayıram. Digər toyuğu da eyni qaydada hazırlayıram. Toyuğu bu cür marinə edəndə həm çox dadlı olur, həm də rəngi qıpqırmızı olur. İçliyi hazırlamaq üçün 200 qram qoz ləpəsini blenderdan keçirmişəm və onu bir qaba əlavə edirəm. Üzərinə 3 ədəd blenderdan keçirdiyim soğanların suyunu marladan sıxıb qozun üzərinə əlavə edirəm. Onu da deyim ki, soğanı marladan sıxan zaman 1-2 dəfə də adi suyu üzərindən axıdıb yenidən sıxdım ki, tərkibində acılıq olmasın. Sonra üzərinə zövqə görə duz, istiot və biraz alça turşusu əlavə edib yaxşı qarışdırıram. Bu cür olduqda artıq hazırdır. Sonra ləvəngini toyuqların içərisinə doldururam. Toyuğun bu tərəfindəki dərisini bıçaqla biraz deşib, toyuğun ayaqlarını çarpaz şəkildə keçirirəm. Belə olduqda həm səliqəli olur, həm də bişən zaman içliyi dağılmır. Sonra açıq qalan hissələrini də diş çöpü ilə bərkidirəm. Baxın, görünüşü bu qaydada olur. 5-6 saat soyuducuda saxladıqdan sonra toyuqları soba listinə yerləşdirib, üzərlərinə yenə biraz paprika çəkirəm və sobada 230-250 dərəcədə 1 saat, 1 saat 15 dəqiqə müddətinə bişirirəm. Sobadan asılı olaraq bişmə müddəti dəyişə bilər. Onu da nəzərinizə çatdırım ki, aşağı dərəcədə bişirən zaman toyuğun canındakı bütün suyu çıxır və əti quru olur.
Ona görə 230-250 dərəcədə bişirmək lazımdır ki, əti şirəli olsun. Ləvəngili toyuq artıq bişib hazırdır. Allah hər kəsə bol ruzi bərəkət nəsib etsin. Sizlər də hazırlayın, nuş edin, göz haqqınızı halal edin. Videonu bəyənməyi və fikirlərinizi rəylərdə mənimlə bölüşməyi unutmayın. Sağ olun, sağlıqla qalın.